Bəs ölkəmizdə qeyri-sabit hava şəraiti haçana kimi davam edəcək? Bununla bağlı Hidrometeoroloji Proqnozlar Bürosu məlumat yayıb və bildirilib ki, mayın 7-sində Bakıda və Abşeron yarımadasında ara bir yağış yağacağı gözlənilir. Yağışın intensivləşəcəyi ehtimal var. Rayonlara gəlincə bəzi yerlərdə ara bir yağıntı proqnozlaşdırılır. Ayrı-ayrı yerlərdə bəzən leysan xarakterli olacağı, şimşək çaxacağı, dolu düşəcəyi, dağlıq ərazilərdə qar yağacağı ehtimal var. Gecə və səhər bəzi yerlərdə ara bir duman olacaq. Bakıda və Abşeron yarımadasında mayın 6-sı axşamdan 8-i gündüzədək ara bir yağış yağacağı gözlənilir. Yarımadanın bəzi yerlərində intensivləşəcəyi ehtimalı var. Ara bir güclənən şimal-qərb küləyi mayın 7-sində gün ikinci yarısında mülayimləşəcək. Havanın temperaturu gün orta saatlarında 13-17 dərəcə isti olacaq. Mayın 9-u axşama doğru yağıntılar tədricən kəsiləcək. Havanın maksimal temperaturu mərkəz aran rayonlarında 15-20 dərəcə, dağlarda isə 7-12 dərəcə isti olacaq.